Rusiya-Ukrayna məsələsində hər bir dövlətin, gücün öz maraqları və buna uyğun da tələbləri var. Və problemin əsas səbəbi də məhz bu maraqlardır. Bu sözləri deyən politolog Fikrət Sadıqov kanalımıza açıqlamasında geniş miqyaslı müharibənin mümkün olmadığını bildirib. Çünki böyük dövlətlərin başçıları başa düşür ki, nüvə silaha malik bir ölkələrdir və toqquşma, belə bir iri miqyaslı toqquşma gətirib acı nəticələrə çıxara bilər. Fikrət Sadıqov gərginliyin postsovet məkanına siyasi və iqtisadi cəhətdən ciddi mənfi təsirlərinin olacağını deyib. Ukrayna postsovet respublikasıdır, belə deyək. Burada bir sıra maliyyə əlaqələri var, enerji layihələr həyata keçirilir və misal üçün heç kəs istəməz ki, hər halda sağlam düşüncəli insanlar, siyasətçilər başa düşür ki, müharibə gəlib bir sıra bu layihələrin qırılmasına və mənfi nəticələrinə gətirib çıxara bilər. Politolog bu məsələdə Azərbaycanın mövqeyinin doğru olduğunu vurğulayıb. Ukrayna ilə bizim münasibətlərimiz çox yaxındır, kifayət qədər genişdir, həm ticarət, həm iqtisadi, həm siyasi əlaqələrimiz. Eyni zamanda biz Rusiya ilə strateji partnerluq münasibətləri çərçivəsində bu münasibətləri, əlaqələri inkişaf etdiririk və mən düşünürəm ki, biz tamamilə haqlıyıq, çünki biz qoşulmama hərəkatın hal-hazırda həm üzvü, həm sədriyik. Yəni, biz qoşulmuruq heç bir bloklara, heç bir güclərə, amma biz çox istərdik ki, əlbəttə ki, burada sülh, əminamallıq və stabillik yaransın.